insanlarımız səhiyyə sisteminə inanmır, həkimlərə inanmır, individual həkimlərə inanır. Bəzən 10 həkimin yanına gedərlər. Məsəl üçün, Almaniyada bir xəstə maksimal 2 həkimin yanına gedər. Niyə görə mən bugün Avropada çalışıram, Azərbaycanda çalışmıram həkim kimi? Yəni bunun fərqli səbəbləri var. O səbəblərdən biri odur ki, o zamanlar, söhbət 20 il bundan qabaq gedir. O zamanlar Azərbaycanda bir keçid dövrü idi. Sovet səhiyyə sistemindən müstəqil Azərbaycan, müstəqil bir dövlətin səhiyyə sisteminə keçid idi və həmin dövrlərdə çox böyük çətinliklər var idi. Xüsusən də ixtisaslaşma, eyni zamanda xəstələrin müalicə prosesinin təminatı, həm dərmanla təminatı, həm müalicə vasitələri ilə təminatı, mən cərraham, cərrahi əməliyyatlarda hətta bizim sapa ehtiyacımız olurdu, onu da özümüz almalı olurduq. Yəni bu cür problemlər var idi və bu problemlər səhiyyə sistemində çoxlu patoloji ənənələr formalaşdırdı və bu da ona çıxartdı ki, yəni artıq hər bir həkim özünün bir necə deyirlər, sistemini formalaşdırdı, öz sapını alırdı, öz dərmanlarını alırdı, hətta öz narkotik maddələrini alırdı ki, xəstələrə narkoz verə bilsinlər. Bunların hamısında artıq başlayırdı para, pul rol oynamağa. Və bunlar da gətirib səhiyyə sistemində elə bir səviyyəyə gətirdi, çıxartdı ki, xəstə artıq bir müştəri kimi görünürdü və bu xəstəni müştəri kimi qəbul edən həkim də heç vaxt öz digərlərini öyrətməyə çalışmırdı. Ona görə öyrənmək də çətin idi. Həm xəstələrin müalicə prosesi çətin idi, həm də öyrənmək də çətin idi. Yəni dediyim kimi, əsas səbəblərdən biri o idi ki, xəstəyə bir müştəri kimi baxırdı ki, ondan biz para, pul qazanırıq. Əgər kimsə hər hansı bir müştərisindən para qazanırsa və onu kimlənsə çalışır bölüşməsin. Yəni əsas səbəblərdən biri bu idi ki, yəni biz hamımız o zamanlar Türkiyədə, Avropada, Amerikada imkanları araşdırdıq və mənim seçimim Almaniya oldu. İndi bu günləri Almaniyadan Azərbaycan səhiyyəsi necə görünür? O zamanlarla formalaşmış bu patoloji münasibətlər deyərlər, bunun adını belə qoyardım. Bu patoloji münasibətlərdə müəyyən bir dəyişikliklər olubmu? Yəni kənardan baxmaq asandır, kənardan görüb eyni zamanda Almaniyadakı səhiyyə sistemi ilə bərabər bir müqayisə etdikdə bir çox şeylər daha aydın görünür. Mən görürəm ki, bu yaxınlarda, bu günlərdə, bu son zamanlarda Azərbaycanda səhiyyə sistemində, xəstələrə xidmət sistemində dəyişikliklər, çox ciddi dəyişikliklər baş verir və bu ciddi dəyişikliklər ondan ibarətdir ki, icbari sığorta sistemi artıq formalaşıb və dostlarımla söhbətlərdə, mənim çox belə geniş informasiyam yoxdur, amma dostlarımla, qohumlarımla söhbətlərdə mən gördüm ki, hətta qiyməti 7.000, 10.000 olan cərrahi əməliyyatlar tibbi sığorta tərəfindən ödənilir. Ona görə də mən burada mütləq vurğulamaq istəyirəm ki, son illərdə baş verən icbari sığorta ilə bağlı kiçik addımlar hələ də tam ideal olmayacaq Almaniya səviyyəsində və yaxud da digər ölkələr, sosial ölkələr səviyyəsində ideal olmayacaq səviyyədə olsa da elementləri var. Bu elementləri mütləq dəstəkləmək lazımdır. Mən bunu istəyərdim xüsusilə vurğulayım. Çünki bu elementlər artdıqca bir zaman gələcək ki, bütün xəstələrimiz, mən əminəm, bütün xəstələrimiz deməli, onun xərcləri sığorta tərəfindən ödəniləcək. Bu zaman artıq mənim 20 il öncə qarşılaşdığım problemlərlə bugünkü gənclik üzləşməyəcək. Artıq onların öyrənmə prosesində də bir problem olmayacaq. Çünki artıq xəstə müştəri sifətindən çıxıb bir xəstə rolunda olacaq. Çünki həkimin, onu xəstəni müalicə edən həkimin xəstənin verəcəyi parada heç bir marağı olmayacaq. İndiki qurulan sistemin əsas və yaxud da Almaniyada mövcud olan sistemin əsas üstünlüyü budur. Üstünlüyü budur ki, mən həkim kimi xəstənin mənə verəcəyi və yaxud da klinikaya müalicə üçün verəcəyi paradan mənim heç bir xəbərim yoxdur. Məni o maraqlandırmır. Məni maraqlandıran bir həkim kimi yalnız
xəstənin tibbi problemidir və bu mən ona tibbi probleminin deməli aradan qaldırılması üçün konsentrasiya olunuram. Amma təəssüf ki, bizdə yəni söylədiyim kimi son belə deyək mənim buradan ölkədən çıxdığım 20 il bundan öncə olub, amma bu 20 il ərzində məhz bu cürə faktorlar ki, yəni xəstələrə müştəri kimi baxılıb, xəstələrdən pul qazanma mənbəsi kimi baxılıb və bunlar məhz bu gün səhiyyə sistemimizə olan narazılığın əsas səbəblərindəndir. Bugünkü sistemdə ciddi problemlərdən biri mütəxəssis çatışmazlığıdır. Çünki Azərbaycanda mövcud olan indi mən görürəm, mütəxəssislərin çoxu özəl klinikalarda çalışırlar və orada oturuşmuşlar və orada öz işlərini qurmuşlar və onların yenidən dövlət klinikalarına, yəni icbari sığortanın tətbiq olunduğu dövlət klinikalarına gəlməsi çətin görünür. Ona görə də mütəxəssis çatışmazlığı hiss olunur və bu mütəxəssislər xaricdən cəlb olunur. Xaricdə ən çox Türkiyə və Almaniyada bizim çoxlu həkimlərimiz var. Mən açıq desəm, bu günləri Almaniyadan hər hansı bir uzman həkimin Azərbaycana gələcəyinə mən çox inanmıram. Yəni çünki bizim Azərbaycanlı həkimlər, Almaniyada olan, eləcə də Türkiyədə olan Azərbaycanlı həkimlər buradakı olan prosesləri bilirlər, prosesləri anlayırlar və həm şəxsi səbəblərdən, həm də professional səbəblərdən, elmi səbəblərdən onlar öz qərarlarını Almaniya tərəfindən verirlər, yəni Almaniyada qalmaq üzrə verirlər. Amma içərisində əgər bu belə deyək, dəyişikliklər prosesi güc alarsa, güc qazanarsa, belə deyək, köhnə sistemin mübarizəsi, köhnə sistem əgərlərim qalib gəlməzsə, yeni dəyişikliklər sisteminə mən bunu bu cürə formalaşdırım, o zaman fədakar insanlar çıxacaq ki, onlar gəlsinlər. Yəni onlar gəlsinlər. Burada bu dövrdə, bu müddətdə, mən bu müddəti bəlkə də indi bilmirəm nə qədər olur. İnsan arzu eləyir ki, az olsun. Məsələn, 3-4 il, bəs 5 il çəkə bilər. Bu dövrdə Almaniyadan gələ biləcək və yaxud da Türkiyədən gələ biləcək insanlar və yaxud da digər Avropa, Amerikada da bizim çoxlu mütəxəssislərimiz var. Məncə yalnız fədakar insanlar gələr. Çünki bilərlər ki, onlar döyüşə gəlirlər və bu döyüşdə yeni səhiyyə sisteminin qurulmasında öz töhfələrini verərlər. Yəni bu mümkündür və düşünürəm ki, gələcək insanlar ancaq nə öz şəxsi həyatlarına görə, nə qazanclarına görə gələ bilirlər. Çünki şəxsi həyatda, qazancda bu günləri Avropada sosial təminatdan tutmuş hər şey Avropada, Amerikada daha yaxşıdır, nəinki Azərbaycanda. Amma gələrlərsə, bu fədakarlıq və mübarizə aparma istəyindən, bəlkə də birəcə vətənpərvərlik, onu da vurğulayaq, o nöqteyi nəzərindən kimlərsə gələ bilər. Ən ciddi problemlərdən biri güvənsizlik problemi. İnsanlarımızın Azərbaycan həkiminə güvənməməsidir. Bu, tez bir zamanda uzun illər ərzində, yuxarıda söylədiyim kimi, əvvəlcə söylədiyim kimi, o patoloji formalaşmış münasibətlər, xəstə-həkim münasibətlərinin əsasında insanlarımız səhiyyə sisteminə inanmır, həkimlərə inanmır. İndividual həkimlərə inanır. Bəzən 10 həkimin yanına gedərlər. Məsəl üçün, Almaniyada bir xəstə maksimal 2 həkimin yanına gedər ki, məsələn, bir xəstəliyi haqqında bir fikir aldı və ikinci bir fikir almaq da istəyir. Amma üçüncüsü də ola bilər, amma 10 olmaz. Amma bəzən Azərbaycanda belədir ki, bir xəstə öz xəstəliyi haqqında bəlkə 10-15 yerdən deməli, məsləhət alır. Buna onun haqqı var, çünki inamsızlığı var. Yəni, əgər xəstələrimiz, xəstə insanlarımız belə düşünürlərsə, onların haqqı var. Onları ittiham etmək qətiyyən olmaz. Əgər onlar 10 nəfərin yanına gedirlərsə, deməli, bunların nəsə hələ tam əmin deyirlər. Çox gözəl olardı ki, yalnız bir həkimin yanına getsinlər və burada məsələ gəlir eyni zamanda səhiyyə sisteminin üzərinə. Çünki səhiyyə sistemimiz də, daha doğrusu daxilində olan o proseslər də elə qurulmalıdır ki, xəstələrimiz verilən qərarlara inansınlar. Bunun üçün də multidisiplinarlıq çox vacibdir. Məsəl üçün, Almaniyada bir xərçəng xəstəsinin müalicəsinin qərarını
verir xərçəng şurası. Bu xərçəng şurasında heç olmasa 10-15 nəfər oturur. Bu 15 nəfər xəstənin, bir nəfərin müalicəsinin və müayinəsinin bütün etaplarını müzakirə edirlər və qərar verirlər. Adətən heç bir xəstə bu qərara şübhə etmir. Bax, səbəblər, məsəl üçün, ediləsi işlərdən biri məhz bizim səhiyyə sistemində bundan ibarətdir ki, bu cürə şuraların Azərbaycanda tətbiqinə başlamaq. Bunun üçün də çox yaxşı imkanlar var, onlayn imkanlar. Yəni ki, artıq xəstənin deməli Almaniyaya getməsinə və yaxud da CT, kompüter tomoqrafiyası, MRT, bu cürə müayinələri çox asanlıqla cloud üzərindən, yəni mütəxəssislər baxa bilər və eyni zamanda siz də hamımız bilirik, mütəxəssislər eyni zamanda bu video konferans sistemləri vasitəsilə görüşüb də məsələn bir xəstəni müzakirə edə bilərlər ki, tutaq ki, bu xəstədə filan xərçəng var. Bu xərçəngin müayinəsi üçün, daha dəqiq müayinəsi üçün nələr lazımdır? Hansı laboratoriya, hansı patoloji müayinələr, genetik müayinələr, molekulyar bioloji müayinələr və s. Bunlar hamısı müzakirə oluna bilər və o xəstə üçün bir, necə deyərlər, yol xəritəsi verilə bilər. Məhz bunu tumor boardlar məsəl üçün eləyir. Eyni şeyi Azərbaycanda yavaş-yavaş tətbiq etməyə başlamaq lazımdır. Məhz bu icbari sığortanın tətbiqi və burada baş verən proseslər növbəti dəyişiklikləri məhz bu sahələrdə etməyə imkan verir.